İcazəsi olanlar bu saatlarda maşından istifadə edə bilməz. Ölkədə sərt karantin elan olunan ərazilərdə fəaliyyətinə icazə verilən şəxslər də şəxsi avtomobillərindən qeyri iş saatlarında istifadə etdiyi halda məsuliyyətə cəlb oluna bilər. Bunu açıqlamasında Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev deyib. Onun sözlərinə görə şəxsi avtomobillərindən istifadə edən şəxslər yalnız iş saatlarında sərbəst hərəkət edə biləcəklər. Əgər kiminsə hərəkətinə icazə varsa, icazə EGOVAS portalından qeydiyyatdan keçibsə, həmin şəxs yalnız iş saatlarında şəxsi avtomobilindən istifadə edə bilər. Həmçinin SMS icazə ilə də icazəsi olan şəxs həmin icazə müddətində şəxsi avtomobilindən istifadə edə bilər. Amma icazə EGOVAS portalından qeydiyyatdan keçən şəxsin şənbə və bazar günləri iş yerləri fəaliyyət göstərmirsə, həmin şəxsin o cümlədən evdən çıxması və şəxsi avtomobilindən istifadəsi qadağandır. Belə bir hal aşkar edilərsə, həmin şəxs məsuliyyətə cəlb olunacaq. Çünki onlara yalnız iş günləri işə və evə getməsi üçün icazə verilib, qeyri iş saatlarında həmin şəxsin evdən çıxmaq və avtomobili idarə etmə icazəsi yoxdur. Kamran Əliyev qeyd edib ki, iş yerlərinə getmək üçün icazəsi olan şəxslər şəxsi avtomobillərini də icazə EGOV portalından qeydiyyatdan keçirə bilərlər. Çünki bunun üçün həmin portalda xüsusi bölmə var və yaxşı olar ki, həmin şəxs istifadəsində olan avtomobili qeydiyyatdan keçirsin, deyə qurum rəsmisi bildirib.